Azərbaycan millisinin sabiq cüdoçusu və qadınlarını ibarət yığma komandanın məşqçisi Kifayət Qasımova haqqında bədii sənədi filmin təqdimat mərasimi keçirilib. Jurnalist Azər İsmailin müəllifi olduğu, sonra əvvəl adlanan ekran işi ilə bağlı tədbirdə Gənclər və İdman Naziri Fərdi Qayıbov, Azərbaycan Cüdo Federasiyasının baş katibi Rəşad Rəsullu, vice-prezident Elnur Məmmədli, Bakı Şəhər Gənclər və İdman Baş İdarəsinin rəisi Raqif Abbasov və İdman İctimaiyyətinin nümayəndələri iştirak ediblər. Belə filmlərdə biz adətən idmançının hansı yolu keçdiyi haqda məlumat alırıq, cəmiyyətimiz məlumat alır. Yəni, heç də hər bir qələbənin arxasında böyük bir əziyyət var, əzab-əziyyətli idmançılar hansı çətinliklərlə qarşılaşırlar. Və təbii ki, kifayət qeyd etdiyim kimi bizim nümunəvi idmançılardan biridir və bizim gələcək nəsil belə bir filmlər vasitəsilə də belə nümunəvi idmançılar haqqında məlumat alır və bu idman növünə düşünürəm ki, belə filmlərdən sonra idmançılarımızın, bizim uşaqlarımızın sayı artmasına səbəb olur. Filmin baş rol obrazı olan Kifayət Qasımovanın sözlərinə görə, idmanla bağlı çəkilişlər çox olduğu üçün filmdə həyəcan keçirməyib. Bəlkə də mən idmanla bağlı olanda çəkilişlərim çox olub, yəni kamera arxasında çox olmuşam, ona görə də o qədər də həyəcan keçirmədim. Amma indi həyəcanım daha çox ki, görüm film necə çıxıbdır. Ancaq həyəcan budur ki, tamaşaçılarımızın xoşuna gəlsin çəkdiyimiz sənədli film. Rejissor İsa İsayevin sözlərinə görə, ekran əsəli Beynəlxalq Cüdo Federasiyasına və idman filmlər üzrə beynəlxalq müsabiqəyə göndəriləcək. Belə deyim, Kifayət Qasımova filmi Kifayətin uşaqlıqdan, Kəlbəcərdən necə ağır vəziyyətdə gəlib, bu hal-hazır ki, məşhur bir idmançıya gəlməsi barədə haqqında çəkilmiş bir filmdir. Həmçinin də eyni zamanda bir növdə Azərbaycanda sənədi idmançılar haqqında çəkilmiş sənədi filmlər yetərincə yoxdur. Daha doğrusu belə deyim, sujetlər, reportajlar olub indiyə qədər. Bu da bir növ bir təkan olar deyə düşünürəm mən də. Azərbaycanlı idmançılar da tanınsınlar eyni zamanda. Qeyd edək ki, filmin ana xəttini qəhrəmanın hələ kiçik yaşlarının məcburi köskün həyatı yaşamasına baxmayaraq, sərgilədiyi əzmkarlıq və Azərbaycan cüdosunun parlaq simasına çevrilməsi təşkil edir. Qahirə İbrahimzadə, Semral Cavad, Kamran Namazov, APA TV.